Biz elə bil Zaporojye'deydik. Orada müəyyən bir rayon var, onun adını seçmirəm, oradaydık. Biz döyüşü qurtardıq, mən yaranı alanda. Biz 20 kilometr çəkildik qırağa. Ukrayna ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə daha bir həmvətənimiz yaralanıb. Ayağından yaralanan Rüstəmə, müalicə aldığı xəstəxanada Ukraynada yaşayan azərbaycanlılar baş çəkiblər. Kanal 13-ün Ukraynada olan əməkdaşı İdraş Zamalbəyli də ziyarətdə iştirak edib. Rüstəmdən qısa da olsa döyüş yolu və təəssüratları haqqında müsahibə ala bilib. Allah şəfa versin qardaş. Bunun yüngül olsun. Sağ ol. Özü təqdim elə zəhmət olmasa. Neçə vaxtı müharibədəsən? Ümumi. Mənim adım Rüstəmdir. 15-ci ildən müharibədəyim burada. 15-ci ildən müharibədə burada daxiləm. 26 ildir özüm burada yaşayıram. 1 yaşımdan. Məktəbi qurtarmışam burada baxçanın. Ona görə müharibə eləməyə borcumu hesab elədim. Ona görə getdim. Bu dəfə müharibə başlayanda harada yəqin ki hər hansı bir işlə məşğul idin, nələrsə məşğul idin. Müharibənin başlandığı necə yaddaşında necə qalıb? Müharibənin başlandığı xaos kimi. Elə qorxmaq, yəni hər insan, yəni şeydir də, hər insan qorxur da. Bəli, axmaq insanın ömründə qorxmur. Biraz qorxu var idi. Qorxu var idi ki, yəni paytaxta gəlmişlər. Paytaxt xaos günündə idi. Mən bu paytaxta böyümüşəm. Qorxu var idi ki, bu paytaxt belə də qalacaq xaos günündə, pis günündə. Yəni çox pis gündə idi bura. Paytaxtın özü çox dəhşətə gəldi. Mən imini paytaxtı görəndə. Qabaq başqa oblastları, Luganskı, Donetskini görmüşdüm, belə biraz normalnə yanaşırdım. Amma paytaxtı görəndə biraz dəhşətə gəldim mən. Çox pis gündə idi. Rüstəm, hansı döyüşlərdə yaralandın? Həmin hadisə xatirəndə necə qalıb? Həmin hadisə xatirəndə yaxşı qalıb. Biz elə bil Zaporojye'dəydik. Orada müəyyən bir rayon var, onun adını çəkmirəm, oradaydıq. Biz döyüşü qurtardıq, mən yaranı alanda. Biz 20 kilometr çəkildik qırağa istirahat eləməyə. Bronjiletlərimizi, zadımızı çıxartdıq, silahımızı qırağa qoyduq. Elə bil, bir gün, bir sutka istirahat eləməli idi, 20 kilometr qırağda. Amma həmin rayonda, yəni yaxın orada, Zaporojye'da elə. Həmin ərazidə idiniz, bəli. Həmin ərazidə, bəli. 20 kilometr çəkildik qırağa, mən uzandım. Qamaka, Azərbaycan dilində qamaka nə deyirlər? Qamak uzanırlar belə üstündə. Setkadan eləyirlər onu. Uzandım onun üstünə. Yataqdan belə uzandım onun üstünə, yuxarı baxırdım mən belə. Yaxşı ki yatmadım. Gördüm üstümüzdən belə raket gəlir. Partlayır, səpələnir. O kasetli snaryadıdır. Aha. Qrat kimi belə səpələndi. Mən qalxdım ayağa. Yoldaşlarıma dedim ki, bizim tərəfə atırlar da, qaçın. Hamımız da qaçdıq. Bir ev var idi, ev tərəfə. Biraz vaxt çatmadı mənəsi. Belə normal olar dər. Hazırda səhhətin necədir? Yaxşıdır, ikinci operasiyanı elədilər. Bir iki dənə də şurub fırlatdılar. Normal, uca yəni olduğundan lap yaxşı hiss edirəm özümü. Yəni çölə çıxıram, belə hava ilə nəfəs alıram, belə kofezat içirəm, normal hiss edirəm. İnşallah, inşallah
Cəbhədə dostların gözləyirik səni. Yəqin ki, burdan inşallah sağalandan sonra yenidən cəbhəyə qayıdacaqsan. Bəli, bəli. Biz təzə-təzə elə Kakras keçmişdik, şturma keçmişdik. Elə yəni burada qalmağını öyrən partiyaçı uşaqlar orada iş görürlər. Mən qalmışam, oturmuşam burada. Allah şəfa versin qardaşım. Allah köməyin olsun, var ol. Çox sağ ol. Təşəkkür edirəm sənə. Çox sağ ol. Çox sağ ol. Sağ ol. Öpürəm bağrıma basarsın. Bugün biz yenə bir xəbər eşitdik ki, bizim həm yerimiz Rüstəm bəy Pozivnoy Medved yaralanıbdır döyüş bölgəsində və özümüzə borc bildik. Kiyevdə yaşayan azərbaycanlılar gəldi baş çəkməyə öz həm yerimizə. Sözsüz ki, bu kimi insanlar Ukraynada döyüş aparan insanlar, Ukraynada aktiv fəaliyyət göstərən insanlar bizim başımızı uca eləyir və bu Ukraynanın tarixinə yazılır. Və bu çox böyük tarixdir və sözsüz ki, bütün dünya da bilir ki, mütləq olaraq Ukrayna qələbə ilə çıxacaqdır burdan və mərd Ukrayna xalqı, mərd Ukrayna döyüşçülərin sırasında Azərbaycanlı döyüşçülərin də adları olacaqdır, Azərbaycan millətinin başucu olacaqdır. Biz doğrudan da mərd millətiyik, çox ciddi millətiyik. Bu Ukraynada bu bir növ bir sədaqətli nümayiş olundu ki, Azərbaycanlar onları ən çətin günündə, baxmayaraq ki, vəziyyət çox qərgin oldu. Amma bu çətin günlərdə Azərbaycanların böyük bir əksər hissəsi Ukraynanı tərk eləmədi, burada qaldı. Həm sözünlə, həm hərəkətinlə, həm humanitar yardımınla, həm də ki, döyüşdə döyüşməyinlə, özünü göstərməyinlə bizim millət burada tarixdə qaldı. Azərbaycan milləti hər bir döyüşlərdə, hər bir müharibələrdə özünü mərd göstərdi. Ukrayna döyüşündə də bir əsdə mərd göstərdi. Bu bizim başımızı ucu eləyir. Yaşasın Azərbaycan. Təşəkkürlər. İndi bir dənə də xahiş edirəm. Bir dənə əlimi göstərirəm.